Rusiya Xarici İşlər Nazirliyinin rəhbəri Sergey Lavrovun Azərbaycana səfərinin əsas mövzusu Qarabağdakı vəziyyətin nizamnaməsi ilə bağlıdır. Bunu Milli Az açıqlamasında Ukrayna Diplomatiya İnstitutunun eksperti Nikolay Spiridonov deyib. Ukraynalı siyasi şərhçi bildirib ki, Azərbaycan Rusiyanın bitərəfliyinə inanmır. Lavrovun bu səfərləri zamanı ölkənin iqtisadi baxımdan dinc bir həyata qayıtması, bundan əlavə tərəflər arasında vəziyyətin gərgin olduğunu nəzərə alaraq, bölgədə Rusiyanın sülh məramlı kontingentinin artırılması məsələsi də müzakirə ediləcəyi məsələlərdən ola bilər. Rusiya və Azərbaycanın ortaq geosiyasi maraqları ola bilər. Son aylarda Rusiya Federasiyası ilə ABŞ arasında qarşıdurmanın kəskin şəkildə artdığı və Joe Biden'ın qondarma erməni soyqırımı ilə bağlı açıqlamasından sonra Azərbaycanla ABŞ arasındakı münasibətlərin də mükəmməl olmadığı məlumdur. Hərbi əsirlərin mübadiləsi də Lavrovun Bakı səfəri zamanı müzakirə oluna bilər. Qeyd etmək lazımdır ki, Moskva Qarabağ münaqişəsində vurğulanan bitərəfliyi qoruyur və Bakıya səfərindən əvvəl Lavrov İrəvanda olacaq. Ancaq əslində isə Azərbaycan Rusiyanın bitərəfliyinə əmin deyil və hətta İskəndər M raketlərinin qaçaqmalçılığında rəsmi Moskva şübhəli bilinir. Buna görə də görüş gərgin keçəcək deyə siyasi şərhçi bildirib.